Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Rəsmi İrəvan Azərbaycanla dövlət sərhəddinin delimitasiya və demarkasiyasını sakit tərzdə həyata keçirir. Çünki baş nazir Nikol Paşinyan Azərbaycanla münasibətləri düzəltmək niyyətindədir və bunun üçün müəyyən qədər geri addım atır. Bu sözləri redaktor Azad politoloq Məhəmməd Əsədullazadə Qazax istiqamətində sərhəddin demarkasiyasında işğal altında kəndlərin Azərbaycana qaytarılması haqqında danışarkən deyib. O, həmin kəndlərin Azərbaycana qaytarılacağını bildirib. Nikol Paşinyan xalqın narazılığına əhəmiyyət vermir. Qazax istiqamətində sərhəddin demarkasiyasında işğal altında kəndlərin Azərbaycana qaytarılması da mümkün olacaq. Ermənistan hakimiyyəti bu istiqamətdə provokasiyaya getməyə cəhd etmir. Nikol Paşinyan yaxşı bilir ki, Rusiya Ermənistanın Azərbaycan və Türkiyə ilə normallaşma siyasətinə qarşıdır. Amma onun əsas istəyi Azərbaycan və Türkiyə ilə əlaqələri bərpa etməkdir. Həmçinin Nikol Paşinyanın planı Ermənistanı regional layihələrə qoşmaq və Qarabağ məsələsini arxa fona keçirməkdir. Hesab edirəm ki, Ermənistanda Rusiyanın siyasi mövqeyinin zəifləməsi regionda sülhün və təhlükəsizliyin təmin olması deməkdir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyə Respublikasının Prezidenti Recep Tayyip Erdoğana başsağlığı məktubu göndərib. Oxu24.com-un xəbərinə görə məktubda deyilir. Hörmətli cənab Prezident, əziz qardaşım, ailənizə üz vermiş ağır itki böyük qardaşınızın oğlu Əhməd Erdoğanın vəfatı xəbəri məni olduqca kədərləndirdi. Bu ağır itki ilə əlaqədar kədərinizi bölüşür, sizə və ailənizin bütün üzvlərinə səbir diləyir, dərin hüznə başsağlığı verirəm. Allah rəhmət eləsin. Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzində işğaldan azad olunan ərazilərdə əvvəllər fəaliyyət göstərmiş stansiyaların yenidən qurulmasına hazırlıq gedir. Oxu24.com xəbər verir ki, bunu Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişdi bildirib. Onun sözlərinə görə Füzuli və Ağdam rayonlarının ərazilərində artıq neçə illərdir ki, Respublika Seismoloji Xidmət Mərkəzinin seismik stansiyaları fəaliyyət göstərir. Yaxın perspektivdə Kəlbəcərdə, Cəbrayılda, Şuşada, Xankəndidə və başqa rayonlarda da ən müasir seismoloji məntəqələrin və stansiyaların yaradılması həmin bölgədə elmi tədqiqat işlərinə başlanılması nəzərdə tutulur. Qeyd etməliyəm ki, artıq Respublika Seismoloji Xidmət Mərkəzinin 2021-ci ildə yerinə yetirəcəyi iş planlarına Qarabağda çox böyük həcmdə seismoloji geofiziki layihələrin icrası ilə bağlı məsələlər salınıb. Qurban Yetirmişli xatırladıb ki, Qarabağ ərazisində dövlət əhəmiyyətli iri quruqlar, su anbarları, elektrik stansiyaları var. Biz yaxın gələcəkdə bu quruqların seismik dayanıqlılığını öyrənməyi də planlaşdırırıq. Həmçinin yeni tikiləcək obyektlərin ərazilərinin seismikliyinin təyinində ekoloji layihələrin icrasında yaxından iştirak edəcək. Gələn il üçün Azərbaycanda yaşayış minimumunun məbləği açıqlanıb. Əvvəlki illə müqayisədə artım var. Oxu24.com xəbər verir ki, bu 2021-ci il dövlət büdcənin layihəsində əksini tapıb. Bildirilib ki, gələn il üçün yaşayış minimumu ölkə üzrə 196,0 manat, o cümlədən əmək qabiliyyətli əhali üçün 207,0 manat, pensiyaçılar üçün 162,0 manat, uşaqlar üçün 175,0 manat məbləğində proqnozlaşdırılır ki, bu da 2020-ci ilə müqayisədə müvafiq olaraq orta hesabla 6,0 manat və ya 3,1% çoxdur. Gələn il Azərbaycanda əlil və şəhid ailələri üçün evlərin tikintisi istiqamətində dövlət əsaslı vəsait qoyuluşu davam etdiriləcək. Oxu24.com xəbər verir ki, bu 2021-ci il dövlət büdcənin layihəsində əksini tapıb. Bildirilib ki, qeyri-neft sektorunun inkişafı, aqrar sektorun stimullaşdırılması, kənd təsərrüfatının aparıcı sahələrinin inkişaf etdirilməsi, ərzaq təhlükəsizliyinin təmin edilməsi, kənd təsərrüfatının inkişafı üçün dayanıqlı su təchizatının formalaşdırılması, habelə suyun paylanması və qənaətli sərfiyyatını təmin edən məqsədli layihələrin maliyyələşdirilməsi həyata keçiriləcək. Həmçinin əhalinin mənzilə olan tələbatının ödənilməsi və məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə güzəştli ipoteka kreditlərinin verilməsi, sosial mənzillərin, habelə həssas qruplar üçün evlərin tikintisi istiqamətində dövlət əsaslı vəsait qoyuluşu davam etdiriləcək. Sosial şəbəkələrdə səfərbərliklə orduya gedənlərin dekabrın 21-dən hissə-hissə tərxis olunması ilə bağlı məlumat yayılıb.
Məlumatda dekabrın 21-dən 27-sinə kimi könüllü orduya gedənlərin tərxis ediləcəyi qeyd olunur. Dekabrın 21-dən könüllülərin ordudan tərxis edilməsi reallaşa bilərmi? Bununla bağlı son xəbər AZA danışan ehtiyatda olan Polkovnik Şair Ramaldanov bildirib ki, səfərbərlik xətti ilə çağırılanların tərxis edilməsi prezidentin səlahiyyətində olan məsələdir. Cənab prezident İlham Əliyev könüllülərin tərxis edilməsi ilə bağlı nə vaxt sərəncam verərsə, onda da icra ediləcək. Ümumiyyətlə, könüllülər hər an buraxıla bilər. Sərəncam olan zaman könüllülərin nə vaxt və hansı formada tərxis ediləcəyi qeyd ediləcək. Çünki çağırışla bağlı sərəncam olanda bütün bu kimi məsələlər orada qeyd olunur. Erməni mediası Azərbaycan ordusunun Qafan hava limanının yaxınlığında post qurması ilə bağlı məlumat yayıb. Oxu24.com axar AZA istinadən xəbər verir ki, ermənilər hərbçilərimizin yüksəklikdə yerləşən həmin mövqelərini dronla qeydə alaraq sosial şəbəkədə paylaşıblar. Sosial şəbəkənin erməni segmentində ordumuzun burdan Qafan aeroportuna asanlıqla nəzarət edə biləcəyi ilə bağlı şərhlər yazılıb. Güman edirəm ki, ən azından gələn ilin yayında bir qisim insanın Şuşaya köçürülməsi baş verəcək. Bunu reporta açıqlamasında Azərbaycanın işğal olunmuş ərazilərindəki tarix və mədəniyyət abidələrini müdafiə təşkilatı İctimai Birliyinin sədri Şuşa şəhərində qiymətləndirmə və inventarlaşdırma işləri ilə bağlı şəhərdə səfərdə olan Faiq İsmayılov deyib. Onun sözlərinə görə hazırda Şuşanın tam su təchizatı ilə bağlı az iş qalıb, bu istiqamətdə işlər yekunlaşır. Generatorlar vasitəsilə bütün şəhər işıqlandırılır. Şəhərdə 3-5 mərtəbəli binalar var ki, onlar dağıdılmayıb. Həmin binalar təmir olunmalıdır. Onlar asanlıqla bərpa olunacaq və insanlar tezliklə ora köçürüləcəklər. Müzik 2020-ci ilin yanvar ayından etibarən Naxçıvan Muxtar Respublikasında və ölkənin 23 şəhər və rayonunda icbari tibbi sığortanın tətbiqinə başlanılmış, 2021-ci ilin yanvar ayından etibarən mərhələlərlə ölkənin digər 36 şəhər və rayonunda, 2021-ci ilin aprel ayından isə qalan 7 şəhər və rayonunda, yəni ölkənin bütün ərazisində icbari tibbi sığortanın tətbiqi nəzərdə tutulub. Oxu24.com xəbər verir ki, bu barədə gələn ilin dövlət büdcəsi layihəsində bildirilir. Sənədə əsasən, 2021-ci ilin yanvar ayından etibarən mərhələlərlə ölkənin digər 36 şəhər və rayonunda, 2021-ci ilin aprel ayından isə qalan 7 şəhər və rayonunda, yəni ölkənin bütün ərazisində icbari tibbi sığortanın tətbiqi nəzərdə tutulur. 2021-ci ilin dövlət büdcəsində icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə icbari tibbi sığortanın ölkənin inzibati ərazi vahidləri üzrə tətbiqi ardıcıllığına uyğun olaraq sığorta haqqının və icbari tibbi sığorta ilə əhatə olunmayan inzibati ərazi vahidlərinin səhiyyə xərclərinin maliyyələşdirilməsinə və əhalinin sağlamlığının qorunması sahəsində bir sıra tədbirlərin maliyyə təminatı üçün 1044,7 milyon manat vəsait proqnozlaşdırılır ki, bu da 2020-ci illə müqayisədə 60,9 milyon manat və ya 6,2% çoxdur. Tibbi sığorta haqqında Azərbaycan Respublikası qanununun 16.4.4-cü maddəsinə əsasən 2021-ci il yanvarın 1-dən muzda işləyənlər üzrə bütün işə götürənlər tərəfindən, o cümlədən dövlət büdcəsindən maliyyələşən təşkilatlar tərəfindən işçilərin əmək haqlarının 2% həcmində icbari tibbi sığorta haqqı ödənilməlidir. Bununla əlaqədar olaraq, dövlət büdcəsindən maliyyələşən təşkilatlarda çalışanlar üzrə icbari tibbi sığorta haqlarının maliyyələşdirilməsi üçün 2021-ci ilin dövlət büdcəsində 105,9 milyon manat məbləğdə vəsait nəzərdə tutulmuşdu.